Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalanda belə bir üç otaqlı, tam təmirli həyət və çəkib təqdim eləməyə gəlmişik. Evimiz yerləşir Xırdalanda 5 nömrəli məktəbə yaxın bir ərazidə. 5 nömrəli məktəblə harası arası 300-400 metr arası olur. Hal-hazırda evimizin qonaq otağındayıq, bura evimizin qonaq otağıdır. Tam təmirli, sədiqəli evdir. Burada başda yerləşir evimizin mətbəxi. Mətbəx burada nəzərə tutulur. Evimizin giriş səsidir, giriş qapısıdır. Həyəti yoxdur. Nəzərinizə çatdırım ki, evimizin həyəti yoxdur. Burada isə yerləşir evimizin hamam tualeti. Kombi yeri burada nəzərə tutulub. Burada yerləşir evimizin ikinci otağı. Gördüyünüz kimi yeri laminatdır. Divarlarına bahala boy vurulub. Burada yerləşir evimizin üçüncü otağı. Ümumilikdə üç otaqlıdır. Qazı suyu işığı daimidir. Yerləşdiyi yer Xırdalandır. Magistral yola yaxın bir ərazidə yerləşir. Dayanacağa yaxın bir ərazidə yerləşir. Qiymət bu evimizin qiyməti 40.000 manatdır. Real müştəri olduqda təbii ki, endirmə olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.